2 yaşlı uşaq daha çox valideynlərin etdiyi şikayət budur ki, 2 yaşlı uşaq sözümü dinləmir, məni işitmir. Bu zaman valideyn qadağalar qoymasın uşağın qabağına, sənə cəza verəcəm, sənin etdiyini, istədiyini etməyəcəm. Valideynləri birinci məsləhət odur ki, səbirlə dinləsinlər və uşağın üstünə getməsinlər. İstəmədiyi bir şeyi uşağın üzərinə gedərək onu etməlisə məcbur etməsinlər. Və istədikləri bir şey edəndə ən xırda bir şey mükafatlandırsınlar və həvəsləndirsə valideyn əgər, uşaq onu görəndə artıq edəcək yaxşı hərəkət. Amma istəmədiyiniz bir hərəkət uşaq edərsə, onu görməməzlikdən gəlsiniz, daha yaxşı olar ki, bu zaman uşaq görməyəcək və uşaq həmin ki davranışı yerinə yetirməyəcək.